Olur. Ramiz mənim sabahınız xeyir. Sabahınız xeyir. Bayramınız mübarək olsun. Sizi TV Musavatdan Sevinç Telman qızı narahat edir. Kimdir? TV Musavatdan Sevinç Telman qızı, jurnalist. Mən öncə sizdən bu Milli Elmlər Akademiyasına dünən gəlmə, sırağa gün gəlmənizlə bağlı bir xəbərin şərhini istəyəcəydim. Deyilənə görə yenidən vəzifəyə qayıtmısınız, öz vəzifənizdə, öz kreslonuzda. Elə şey yoxdur. Aha. Belə bir məsələ yoxdur. Sadəcə olaraq, demək, Rusiyanın Akademiyasının prezidentinin köməkçisi xahiş eləmişdi ondan görüşək. Çünki Rusiya ve Azerbaycan birlikte bir ilmi merkez yaratmak istiyorlar. Benim dövrümde bu mesele başlayıbdır. Onunla bağlı demek onların fikirleri vardı. Benden görüşmek istiyorlar. Mesela başka mesele yoktur. Ama ben, rehberlik indi yerinde değil mi? Sizin sizi təmsil edən, sizi davam əvəz edən rehberlik. Elbette şu yerindedir. Arif Məllim əvəz edir. Bir prezident akademiyanın prezidentini bu günleri avaz edir. Aha. Razısınız mı onun fəaliyyətindən Ramiz müəllim? Necədir? Doğruldur mu demək etimadı? Necə düşünürsünüz? Başa düşmədim. Deyirəm onun fəaliyyətindən razısınız mı? Doğruldur mu etimadı indiki rəhbərlik? Çox tərbiyəli, başa aşağı, ziyalı, alim, akademiyanın problemlerini bilən bir insandır. Aha. Ben hesap edirim ki, bu çok sənədini, öz elmini bilen adamdır. Bəli. Akademiya için çok faydalı bir insandır, alimdir. Ama sizinle bağlı devam eden bir proses olmuştu, yani istifa talepleri vesaire. İndi o keçmişdə baş veren proteslere bakanı necə qiymətləndirirsiniz? Normal mı qəbul edirsiniz? Yerində idi mi? Necə düşünürsünüz Ramiz müəllim? Bu məsələlərə mən qayıtmaq istəmirəm. İndi siz maraqlandınız, mən bu suallara cevap verdim. Qalanları isə çox sağ olun. Təşəkkür edirəm diqqətinizə görə. Bircə kəlmə, bircə sual verim, sağollaşaq. Rusiya-Ukrayna müharibəsi ilə bağlı sizin bir siyasət adamı, dövlət adamı... Mən siyasətlə artıq məşğul olmuram, Sevim xanım. Ona görə bu məsələyə mən qarışmaq istəmirəm. Çox sağ olun, təşəkkür edirəm diqqətinizə görə. Mən də sizə təşəkkür edirəm, təşəkkürlər, minnətdaram Ramiz müəllim.